Sonuncu sujetimiz idmanla bağlı olacaq. Belə ki, noyabr ayının 17-sində Gəncə şəhərində təşkil olunacaq kickboksing üzrə zona birinciliyinə Bərdədən 17 idmançı qatılacaq. Onlar bu yarışa ciddi hazırlaşırlar. Bərdə rayonundan olan kickboksingçilər noyabrın 17-sində Gəncədə start götürəcək zona birinciliyində iştirak edəcəklər. Onlar hazırda Məşqçi Ədalət Təsədovun rəhbərliyi altında Bərdə Olimpiya İdman Kompleksində həftə ərzində 3 dəfə məşq edirlər. Hər şey var, hər şərait var, hər cür imkan var. Uşaqlar da şükür ki, hamısı da məşqlərin səhvəsinə məşqlərini eləyirlər. Zona yarışına Bərdə Kickboxing Məktəbinin 17 yetirməsi qatılacaq. Onların arasında Respublika çempionu olan idmançılar da var. 3 dəfə Respublika çempionu olmuşam və zona görüşlərində birinci yer tutmuşam. Güclü hazırlaşırıq, inşallah qalib olub qayıdacaq. 2 qat Respublika çempionuyam və bu yaxınlarda Gəncədə yarışımız var. Orada da iştirak edəcəm və 3-cü Respublika çempionunda çempion olub qutarından sonra dünya çempionatında iştirak edəcəm. Gəncədə keçiriləcək yarışda uğur qazanan idmançılar aprel ayında Bakıda təşkil olunacaq Respublika çempionatına vəsiqə qazanacaqlar. Qeyd edək ki, Bərdədə kickboksing idman növü ilə 70-ə yaxın yeni yetmə və gənc məşğul olur. Onların əsas məqsədi Respublika səviyyəli turnirdə uğur qazanıb milli komandanın heyətinə cəlb olunmaqdır. Elnar İbrahimova, Bəhruz Musayev, Vüqar Hacıyev, Bərdə.